Salam, 8-ci sinif üçün dərslik. Kimyəvi rabitə mövzusunun ümumi xülasəsi və ümumiləşdirici tapşırıqların izahına baxırıq. Ümumi xülasəsinə nəzər yetirsək, kimyəvi rabitə element atomlarını bir-birinin yanında saxlayan qüvvələrin cəmidir və yaxud da kimyəvi rabitə atom, ion və molekulaları bir-birinə birləşdirən elektrostatik qüvvədir. Kimyəvi rabitə necə yaranır? Kimyəvi rabitə atomların xarici elektron təbəqələrini təsirsiz qazların xarici elektron təbəqəsinə, yəni NS2, NP6 tamamlaması ilə əmələ gəlir. Bu qaydamız oktet qaydasıdır. Həmçinin kimyəvi rabitə yarandıqda dublet qaydasından istifadə etməklə də kimyəvi rabitə yaranır. Dublet qaydasında təsirsiz qazlardan elektron alıb verərək helyuma bənzəyir. Helyumun elektron konfiqurasiyası 1s+2-dir. Bunun üçün də helyuma daha yaxın olan elementlər hidrogen, litium və berilyum elementləri xarici elektron təbəqəsini tamamlayaraq 1s2-yə bənzəyir və beləliklə daha dayanıqlı, stabil hala keçir. Bu halın hesabına isə kimyəvi rabitə yaranır. Kimyəvi rabitənin 3 növü var. İon rabitəsi, kovalent rabitəsi və metal rabitəsi. İon rabitəsi əsasən metallar və qeyri-metal atomları arasında yaranır. Biz dövrü qanunu keçəndə də öyrəndik ki, metalların radiusu böyükdür və bu səbəbdən də metallar elektronu verməyə meyillidir. Metallar elektronu verdikdə müsbət yüklü iona, yəni katyona çevrilir. Əksinə, metalların verdiyi elektronları qeyri-metallar qəbul edir və beləliklə də mənfi yüklü iona, yəni aniona çevrilir. Və katyonlar və anionlar arasında elektrostatik cazibə qüvvəsinin təsiri nəticəsində yaranan rabitəmiz ion rabitəsi adlanır. Ümumi şəkildə ion rabitəsi bilməliyik ki, metal və qeyri-metallar arasında, yəni katyon və anionların bir-birini güclü cəzb etməsi hesabına yaranan rabitədir. Daha möhkəm rabitlərdən biri sayılır. Kovalent rabitə ion rabitəsindən fərqlidir. Çünki kovalent rabitə yarandıqda sırf qeyri-metal atomları arasında ümumi elektronlarını paylaşaraq ümumi elektron cütü hesabına yaranır. Çünki qeyri-metallar xarici elektron təbəqəsini tamamlamağa çalışır. Bu səbəbdən də hər iki qeyri-metalın elektron, yəni xaricini tamamlamaq üçün elektrona ehtiyacı olduğuna görə çatışmayan elektronları ortaya qoymaqla, ortaq paylaşmaq hesabına xarici elektron təbəqəsini tamamlayıb dublet və oktet qaydasına əsasən stabil hala keçir. Bu hesabına yaranan rabitəmiz kovalent rabitədir. Ümumi şəkildə qeyri-metal atomları arasında yaranan rabitə deyə bilərik. Üçüncü rabitəmiz metal rabitəsidir. Metal rabitəsi dövrü qanunu keçəndə öyrəndik ki, metalların radiusu böyükdür və metalların radiusu böyük olduğuna görə elektronlarını verməyə meyillidir. Elektronları verildikdə çevrilən yüklü hissəciklər bilirik ki, katyonlar adlanır. Buna görə də metal kristal qəfəsində biz katyonları görə bilərik. Həmçinin metalların radiusu böyük olduğuna görə xarici təbəqəsində olan elektronlar nüvə tərəfindən yüksək cəzb olma qabiliyyəti olmadığına görə nisbətən sərbəstdir. Buna deyirik yarım sərbəst elektronlar. Yarım sərbəst elektronların digər adı delokallaşmış elektronlardır. Bu səbəbdən deyirik ki, metal rabitəsi metal katyonları və delokallaşmış, yəni yarım sərbəst elektronlar hesabına yaranır və təbii ki, kristal qəfəsdə güclü cəzb etmə olur. Bu səbəbdən də metal rabitəsi daha güclü, yəni möhkəm rabitlərdən hesab olunur. Daha sonra kristal qəfəsinin quruluşuna nəzər yetirsək, kristal qəfəsinə görə maddələr ion kristal qəfəsli maddələrə, molekul kristal qəfəsli maddələrə, atom kristal qəfəsli və metal kristal qəfəsli maddələrə bölünür. İon kristal qəfəsli maddələri seçmək daha rahatdır. Çünki biz ion rabitəsini öyrəndikdə dedik ki, katyon və anion arasında elektrostatik cazibə qüvvəsi hesabına yaranır və bu kristal qəfəsin düyünlərində eyni formada ionlar və ion rabitələr birləşir. Yəni, ion rabitəli birləşmələr ion kristal qəfəsli maddələr deyə bilərik. Daha sonra molekul kristal qəfəsli maddələr. Molekul kristal qəfəsli maddələr və atom kristal qəfəsli maddələrin ortaq xüsusiyyəti odur ki, hər ikisi kovalent rabitə hesabına yaranır. Yəni, buradan da görə bilərsiniz ki, kovalent rabitə hesabına yaranan
Kristal qəfəsimiz bir molekul kristal qəfəsidir, bir də atom kristal qəfəsli maddələrdir. Atom kristal qəfəsli maddələrin düyünlərində kovalent rabitə ilə birləşir, amma say olaraq daha azdır. Yəni, biz bunu əzbərdə yadda saxlaya bilərik. Silisium, bor, silisium dioksid, silisium karbidi də göstərə bilərik. Həmçinin karbonun altrukus şəkil dəyişmələri, almaz, qrafiti göstərə bilərik. Fosfordan qırmızı və qara fosforu atom kristal qəfəsli maddələrə götürürük. Ancaq ağ fosfor, yəni P4, biz bunu molekul kristal qəfəsinə nümunə götürürük. Yerdə qalan nə qədər polimer kovalent rabitəli birləşmələri varsa, bunlar molekul kristal qəfəsli maddələrə aiddir. Bunların əksəriyyəti qaz halında olur, həmçinin qaz, maye və bərk halında olan nümayəndələri var. Ümumi şəkildə molekul kristal qəfəsinin xüsusiyyəti digər kristal qəfəslərdən fərqli olaraq qəfəsin düyünlərində yerləşən molekullar Van der Waals qüvvələri adlanan zəif elektrostatik qüvvələrlə birləşir. Yəni, bu rabitə çox zəifdir. Bu səbəbdən ərimə və qaynama temperaturu digər kristal qəfəsə görə daha aşağıdır. Ancaq qeyri-molekulyar quruluşlar, yəni qeyri-molekulyar quruluşlu dedikdə bunların içərisində ion, atom və metal kristal qəfəsli maddələr gedir. Burada isə rabitələr daha güclü olduğuna görə bu maddələr molekulyar kristal qəfəsli maddələrdən fərqli olaraq ərimə və qaynama temperaturu daha yüksək olur. Mövzuların ümumi xülasəsinə baxdıq. İndi isə ümumiləşdirici tapşırıqlara nəzər yetirək. Birinci tapşırıqda cədvəli dəftərinizə köçürərək kimyəvi rabitə haqqında düzgün və yanlış ifadələri müəyyənləşdirin. A-da natrium sıra nömrəsi 11 atomu rabitə əmələ gətirdikdə bir elektron almaqla öz xarici təbəqəsini təsirsiz qazlardan neon atomunun elektron təbəqəsinə bənzədir. Təbii ki, burada elektron almaqdan danışa bilməyik, çünki elektron aldıqda bu zaman elektron sayı 12 olur, yəni təsirsiz qaza bənzəmir. Həmçinin biz öyrənmişik ki, natrium qələvi metallara aiddir, yəni birinci qrup elementlərinə aiddir və metallar elektron almağa deyil, metallar elektron verməyə meyillidir. Buna görə əslində natrium xaricindəki bir elektronu verməklə təsirsiz qazlardan neona bənzəyir və belə şəkildə daha stabil hala keçir. Kimyəvi rabitə əmələ gətirə bilər. B-də azot atomu 2 hidrogen atomu ilə birləşərək xarici təbəqəsini uyğun təsirsiz qazın elektron təbəqəsinə bənzədir. Dövrə sistem cədvəlindən istifadə etməklə azotun 5-ci qrupda yerləşdiyini müəyyənləşdirə bilərik və azot 5-ci qrupda yerləşirsə də təsirsiz qaza bənzəməsi üçün daha 3 elektrona ehtiyacı var. Yəni 5-ci qrupdursa da 8-ci qrupa bənzəməsi üçün 3 elektrona ehtiyacı var və 3 elektronu qəbul etmək üçün onun 3 dənə hidrogenə, 2 deyil 3 hidrogenə ehtiyacı var. Çünki bir hidrogen atomun elektron konfigurasiyasında baxsaq, hidrogen sıra nömrəsi 1-dir. Yəni 1 elektronu var. Bir sözlə azotun 3 elektrona ehtiyacı var. Həmin ehtiyacı ödəmək üçün 3 hidrogendən istifadə edir və bu zaman formulda NH3 tipli olur və amoniakı əmələ gətirir. Fikir ümumilikdə yanlışdır. C-də ion rabitəsi müxtəlif yüklü ionlar arasında yaranır. İon rabitəsi bəli, kation və anionlar arasında yaranır və kation müsbət yüklü, anion da mənfi yüklü olduğuna görə müxtəlif yüklü ionlar arasında yaranır deyə bilərik. Kükürt və oksigen atomları kovalent rabitə əmələ gətirməklə birləşir. Bunu iki cür yanaşma eləyə bilərik. Həm kükürt, həm oksigen qeyri-metaldır və biz bilirik ki, qeyri-metal atomlar arasında yaranan rabitəmiz kovalent rabitədir. Və yaxud da ki, kükürt 6-cı qrupda yerləşir, xalkogenlərə aiddir. Oksigen də həmçinin 6-cı qrupda yerləşir. Yəni, hər ikisi qeyri-metaldır. Xarici elektron təbəqəsini tamamlamaq üçün deməli, elektron hər ikisi ortaq istifadə etməlidir. Yəni, qeyri-metallar ortaq elektron cütü hesabına rabitə yaradır. Fikir ümumilikdə doğrudur. Hidrogen və flor atomlar birləşdikdə onlar arasında 2 kovalent rabitə əmələ gəlir. Hidrogenin sıra nömrəsi 1-dir. Elektron konfigurasiyası 1s1-dir. Flor isə bilməliyik ki, halogenlərə aiddir. Halogenlərin elektron konfigurasiyası n-2, np-5-dir. Və yaxud da ki, bilirik ki, halogenlər 7-ci qrupda yerləşir. Xarici elektron təbəqəsini tamamlamaq üçün, yəni təsirsiz qaza bənzəməsi üçün bir elektrona ehtiyacı var. Və hər ikisinin hidrogen 1 elektrona ehtiyacı var, florun da eyni şəkildə 1 elektrona ehtiyacı var. Hər ikisi qeyri-metaldır. Bu səbəbdən hər ikisi özünün tək elektronunu ortaya qoyur və ümumi elektron cütü hesabına
ortaq paylaşmaq hesabına kovalent rabitə əmələ gətirir. Hər ikisi bir elektron qoyduğuna görə və bu səbəbdən aradakı rabitəmiz bir qat rabitə olur. Yəni 2 kovalent rabitə deyil, 1 kovalent rabitə olur və bir kovalent rabitə bəli 2 elektron cütü hesabına yaranır deyə bilərik. Amma nəticə olaraq 2 deyil, 1 kovalent rabitə əmələ gəlir. Fikir yanlışdır. İkinci sualda anaqramları tamamlayın və təriflərinizi dəftərə köçürün. A-da anaqram düzəlsək, kovalent rabitədən söhbət gedir. Kovalent rabitə haqqında artıq xeyli danışdıq. Ümumi elektron cütü hesabına yaranan rabitəmizdir. B-də anaqramı tamamlasız oktetdir. Oktet isə element atomlarının kimyəvi rabitə yaradan zaman elektron alıb verməklə daha stabil hala keçib, yəni dayanıqlı hala keçərək rabitə yaratması qaydasıdır. İyon rabitəsi də yenə bayaq məlumat verdik. Katyonlar və anyonlar arasında elektrostatik cazibə qüvvəsi hesabına yaranan rabitədir. Daha sonra polyar kovalent rabitə. Polyar kovalent rabitə haqqında da artıq məlumatımız var. Polyar kovalent rabitə əslində yeni dərsliklərdə olmasa da, polyar kovalent rabitə iki müxtəlif qeyri-metal atom arasında yaranan rabitədir. Katyon daha çox metal atomların elektron verməklə çevrildiyi müsbət yüklü hissəciyə katyon deyə bilərik. Üçüncü tapşırıq. Dövrü cədvəldə elementlərin atom nömrələrini götürməklə H-xlor molekulunun elektron sxemini tamamlamaq bizdən tələb olunur. Hidrogenin sıra nömrəsi 1-dir. Elektron konfiqurasiyası 1s+1-dir. Xlor dövr sistem cədvəlinə nəzər yetirsək, 3-cü dövr 7-ci qrup elementidir. Qısa elektron konfiqurasiyasını yazsaq, 3s+2, 3p+5. Yəni 3-cü dövr 7-ci qrup üzərini topladıqda 7-ci qrup verir. Elektron sxemini verir. Hər ikisi qeyri-metaldır. Qeyri-metalları bilirik ki, ortaq elektron cütünü istifadə etməklə kimyəvi rabitə yaradır. Hər ikisinin xaricini tamamlaması üçün hidrogenin bir elektrona ehtiyacı var ki, dubletə gəlsin. Xlorun isə istəyirəm, yəni flor deyil, xlor bir elektrona ehtiyacı var ki, xarici elektron təbəqəsini tamamlasın. Yəni hər ikisi bir elektronunu ortaq paylaşmaqla rabitə yaradır. Hidrogen öz elektronunu qoyur. Xlor isə öz elektronunu ortaya qoyur. Nəticədə hidrogen 1s+2 dublet qaydasına gəlir. Və xlor isə xarici elektron təbəqəsini tamamlayıb oktet qaydasına gəlir. 3s+2, 3p+6 oktet qaydasına əsasən daha stabil hala keçirilir. Elektron sxemini tamamlayın. Yəni elektron sxemini tamamlasaq, bir elektron ortaq istifadə etdi. Ümumi bilirəm ki, xlorun xaricində 7 elektron vardı. 4, 5, 6, 7 və ortaq paylaşmaqla biz bunu 8-ə çatdırdıq. Yəni 2, 3, 4, 5, 6, 7, 8. Daxili təbəqədə biz bilirik ki, birinci təbəqədə yalnız 2 elektron var. Biz bunu dövr qanunundan keçmişik. İkinci təbəqədə isə 8 elektron olduğunu bilirik və ikinci təbəqədə 8 elektron yerləşdiririk. Beləliklə də H-xlor molekulunun elektron sxemini tamamladıq. Dördüncü sual. Dördüncü sualda litium-2s birləşməsi haqqında aşağıdakı tapşırıqları tamamlayın. Litium və kükürdün yükünü müəyyənləşdirin. Bilməliyik ki, litium birinci qrup elementidir və birinci qrup elementləri metallara aiddir. Kükürd isə 6-cı qrup elementidir, yəni xalkogenlərə aiddir. Və yaxud da biz bilirik ki, elementin aldığı verdiyi elektronlar çarpaz şəkildə indekslərə yazılır. Buna əsasən deyə bilərik ki, kükürdün aldığı elektron sayı 2-dir, litiumun verdiyi elektron, yəni bir litiumun verdiyi elektron sayı 1-dir. Çünki indekslərə çarpaz yazılıb, yəni aldığı verdiyi elektronlar buna əsasən deyə bilərik. Və litium metal olduğuna görə müsbət yüklüdür. Kükürd isə qeyri-metal olduğuna görə mənfi yüklüdür deyə bilərik. Litium və kükürd iyonlarının elektron formulunu yazın. Bunu dövr qanunundan istifadə etməklə yaza bilərik. Litiumun sıra nömrəsi 3-dür.
İyonların elektron formulu dediyinə görə biz artıq lityum rabitə yaratdıqda bir elektronunu verməlidir. Bir elektron verdikdə müsbət yüklənir. Bu zaman elektron sayı 2 olur və bu elektron konfiqurasiyamızda 1s+2, yəni dubletə uyğun olur. Dublet qaydası ilə stabil hala keçir. Kükürt üçün də kükürt sıra nömrəsi 16-dır. 2 elektron qəbul etməklə sıra nömrəsi 18 olur və oktet qaydasına əsasən stabil hala keçir. Qısa elektron konfiqurasiyasını yazsam 3s+2, 3p+6 konfiqurasiyasına, yəni təsirsiz qaza bənzəyir. Üçüncü sual. Dördüncü tapşırığın üçüncü hissəsi. Kükürt iyonunun bənzədiyi təsirsiz qazı müəyyənləşdirin və elektron sxemini tamamlayın. Təbii ki, təsirsiz qazlardan sıra nömrəsi 18 olan argon elementidir. Yəni 2 elektron qəbul etməklə təsirsiz qazlardan argona bənzəyir. Təsirsiz qazın müəyyənləşdirin və elektron sxemini tamamlayın. Yəni təsirsiz qazın elektron sxemini tamamlasaq, bayaqki qaydada birinci təbəqəyə 2, ikinci təbəqəyə 8 və xarici təbəqədə yenə 8 elektronumuz var. Xarici təbəqəyə də 8 elektron verməklə daha stabil hala keçir. Belə. 5-ci tapşırığa baxaq. 5-ci tapşırıqda kristal qəfəsi verilmiş iyon rabitəli birləşmənin şərti formulunu yazın. Kristal qəfəsin quruluşuna nəzər yetirsək, ümumiyyətcə molekulyar quruluşlu maddələrin sadə formulu ilə qeyri-molekulyar quruluşlu birləşmələrin sadə formulunun fərqi nə idi? Qeyri-molekulyar quruluşlu maddələrin sadə formulu kristal qəfəsdə yerləşən atomların say nisbətinə əsasən müəyyənləşdirilir və biz burada say nisbətinə nəzər yetirsək, burada atomların sayının bərabər olduğunu, yəni 1-in 1 nisbətində birləşdiyini deyə bilərik və 1-in 1 nisbətində birləşirsə də bu zaman sadə formulu AB şəklində deyə bilərik. 6-cı tapşırıq. Boşluqları tamamlamaqla mətni dəftərinizə köçürün. Kimyavi elementlərin atomları stabil hala keçmək üçün xarici elektron təbəqələrini 8 elektrona tamamlamağa çalışır. Buna oktet qaydası deyilir. Bu halda atomların elektron təbəqəsi 8-ci qrup elementlərin elektron təbəqəsinə bənzəyir, yəni təsirsiz qazlara bənzəməyə çalışır. Bu qrupun elementlərinin atomların xarici elektron təbəqəsinin ümumi formulu Ns+2, Np+6 ümumi formu ilə ifadə olunur. Onlar birləşmə əmələ gətirmir və təsirsiz qazlar adlanır. Belə, bunu tamamladıq. 7-ci tapşırıq. Aşağıdakı iyonlardan istifadə edərək 6 müxtəlif iyon rabitəli birləşmənin formulunu yazın. İyon rabitəni formulunu yazmaq üçün əvvəlcə biz bilməliyik ki, iyon rabitə metal və qeyri-metal atomlar arasında yaranır. Yəni metalları tanımalıyıq. Bunun rahat yolu məsələn, natrium birinci qrup elementidir və yükünün 1 olduğunu görürük. Birinci qrup elementləri qələvi metallardır. Magnezium 2 müsbət ikinci qrup elementidir. Qələvi torpaq metallar adlanır. Deməli, ikinci qrupdur. Alüminium 3 müsbət əsas yarım qrup elementlərdən 3-cü qrup elementidir. Yəni natrium, magnezium, alüminium bu 3 elementin metal olduğunu dəqiq bilməliyik. Metallar müsbət yüklənir. Və digər flor, kükürt və azotun qeyri-metal olduğunu bilməliyik. Flor 7-ci qrupdur, kükürt 6-cı qrup, azot isə 5-ci qrup elementidir. Yəni bu qrupun əsas yarım qrup elementləri qeyri-metallardan təşkil olunubdur. Bundan sonra iyon rabitəli birləşmələr rahat tərtib edə bilərik. Çünki iyon rabitədə bir metal, digər isə qeyri-metal olmalıdır. Nümunə. Natrium və flor iyonları birləşdikdə natrium yükü 1, müsbət 1, florun yükü -1. Yəni, alınan verilən elektronların sayı eynidir. İndekslər yazıldıqda natrium-flor birləşməsi verir. Magnezium və azotu birləşdirsək, magnezium yükü 2 müsbətdir, azotun yükü 3 mənfidir. Çarpaz yazsaq, magnezium 3, N2 formulunu verir.
Burada bizə 6 müxtəlif iyon verir və biz burada sayı daha da çoxalda bilərik. Misal üçün natrium kükürdlə birləşməsini yaza bilərik. Bu zaman natrium 2S olur. Alüminium azotla birləşməsini yaza bilərik. Alüminium 3 müsbət, azot 3 mənfi. Belə olduqda biz ümumi əkobdan istifadə eləyə bilərik. Əkob 6-dır. Yəni daha da sadələşdirsə belə deyək, ixtisar aparmaqla aldığımız rəqəmləri indekslərə çarpaz yazırıq və formul alüminium N şəklində qalır. 8-ci tapşırıq. Laboratoriyada X, Y, Z maddələri haqqında müəyyən təcrübi məlumatlar əldə edilmiş və aşağıdakı cədvəldə verilmişdir. Cədvəl dəftərinizə köçürün və boşluqları tamamlayın. Bu təcrübələr dərslikdə verilmişdir. Onlara əsasən biz müəyyən məlumatlar əldə elədik. Həmçinin biz bilməliyik ki, qeyri-molekulyar quruluşlu maddələrin ərimə və qaynama temperaturları yüksək olur. Misal üçün, X, Y-ə nəzər yetirsək, ərimə qaynama temperaturu daha yüksəkdir. Bu deməkdir ki, bunlar qeyri-molekulyar quruluşlu maddələrdir. Z-in ərimə qaynama temperaturuna nəzər yetirsək, mənfi 150 və 300 arasıdır. Yəni, Z haqqında deyə bilərik ki, molekulyar quruluşlu maddədir. Molekulyar. Həmçinin molekulyar quruluşlu maddələr isə kovalent rabitə ilə birləşir. Bunu da əlavə olaraq deyə bilərik. Və keçək xanalara doldurmağa. X haqqında verilən məlumatlar: ərimə qaynama temperaturu yüksəkdir, elektrik keçiriciliyi yoxdur, suda məhlulda elektrik keçiriciliyi yoxdur. Yadımıza salaq, əgər ərintisi, belə deyək də, quru vəziyyətdə elektrik keçirmir, həmçinin suda məhlulda elektrik keçirmirsə, biz bilməliyik ki, elektrik keçirmə qabiliyyəti olanlar metal və iyon rabitəli birləşmələrdir. Yəni bunlar deyil. Amma qeyri-molekulyar kristal qəfəsinə malikdir. Qeyri-molekulyar kristal qəfəsli maddələrdə yadımıza salsaq, qeyri-molekulyar iyon, metal və atom kristal qəfəsli maddələr qeyri-molekulyar kristal qəfəsinə malikdir. İyon metal deyil, çünki elektrik cəryanını keçirmir. Deməli, kristal qəfəsin tipi atom kristal qəfəsi oldu. Kimyəvi rabitənin növü atom kristal qəfəsində kovalent rabitə ilə element atomları bir-biri ilə birləşir. Y üçün yenə ərimə qaynama temperaturunun yüksək olduğunu görürük. Özü məlumat verir, iyon rabitəli birləşmədir. İyon rabitəli birləşməsidir, kristal qəfəsli, iyon kristal qəfəslidir. Suda elektrik keçirmə qabiliyyəti bilirik ki, iyon rabitəli birləşmələrdə mövcuddur. Suda həll etdikdə kation və anyona ayrılır. Beləliklə də elektrik cəryanını keçirir. Elektrik cəryanını keçirir və bu deməkdir ki, həll olur. Daha sonra elektrik keçiriciliyi keçirir və suda həll olma qabiliyyəti də mövcuddur deyə bilərik. Z üçün də bayaq qeyd elədik, molekulyar kristal qəfəslidir. Molekulyar kristal qəfəsli maddələr elektrik cəryanını keçirmir. Eyni şəkildə suda məhlulda elektrik keçiriciliyi də olmaz. Daha sonra kimyəvi rabitənin növü kovalent. Kristal qəfəsi molekulyar deyə bilərik. 9-cu tapşırıq. Deməli, X sıra nömrəsi 16, Y sıra nömrəsi 9 elementlərinin atomlar arasında yaranan rabitə və əmələ gələn birləşmənin formulunu müəyyənləşdirin. İki cür yanaşma edə bilərik. X sıra nömrəsi 16-dır. Təsirsiz qaza bənzəməsi üçün 2 elektrona ehtiyacı var. Y isə təsirsiz qazlardan neona bənzəməsi üçün 1 elektrona ehtiyacı var və formulunu müəyyənləşdirsəm, bu zaman X, Y2 formulu verir. Yaranan rabitəni müəyyənləşdirmək üçün də X-in elektron konfigurasiyasından istifadə edib deyə bilərəm ki, X 3, S üstü 2, 3P üstü 4-dür. Yəni 6-cı qrup elementidir. 6-cı qrup elementləri qeyri-metaldır. Y isə flyordur. Yəni elektron konfigurasiyasını yazsaq 2, S üstü 2, 2P üstü 5. Yəni halogenlərə aiddir. 7-ci qrup elementidir. Hər ikisi qeyri-metallar, çünki 6-cı və 7-ci qrupun əsas yarım qrup elementləri qeyri-metallardır. Qeyri-metallar arasında yaranan rabitə növümüz isə kovalent rabitə olur. Əmələ gələn birləşmənin formulunda X, Y2 yaza bilərik. Elə buradan da yola çıxıb deyə bilərik ki, X 8-i tamamlaması üçün 2 elektrona ehtiyacı var. Y-in isə 8-i tamamlamaq üçün 1 elektrona ehtiyacı var. Yenə formumuz X, Y kimi olur.
10-cu sual. Metalların özünə məxsus xassiyələri olmasının səbəbi onların atomları arasında metal rabitəsinin olmasıdır. Metalların xassiyələri üçün uyğunluğu müəyyən edin. Plastiklik. Metal kristal qəfəsi haqqında bayaq məlumat verdik. Plastiklik xüsusiyyət B-yə uyğun olar. Çünki üfüqi və şaquli hərəkət edə bilən qatlar mövcuddur. Bunların rahat sürüşməsi hesabına metallar qırılmır. Yəni bu metallarda plastiklik xüsusiyyətini ifadə edir. Bərklik. Bərklik dedikdə delokallaşmış, yəni yarım sərbəst elektronların metal katyonları, müsbət yüklü katyonlar arasında güclü cəzb etmə hesabına yaranır. Bu güclü cəzb etmə hesabına ərimə və qaynama temperaturu yüksək olur. Həmçinin metal rabitəsi digərlərinə nəzərən möhkəm rabitə hesab olunur. Elektrik keçirmə qabiliyyəti isə bilirik ki, metalların radiusu böyükdür və xaricdəki elektronlar nüvə tərəfindən zəif cəzb olunur və xaricdəki elektronlar nisbətən sərbəst qalır. Buna yarım sərbəst elektronlar deyilir. Həmçinin belə elektronların digər adı delokallaşmış elektronlar hesab olunur. Bu qədər.